Qocalar özləri, qanun nümayəndələri və yaxud da ki, hər hansı QHT, yəni dövlət təşkilatları tərəfindən müraciət oluna bilər. Deməli, bu müraciət hara olunur? Əmək və Əhalinin Müdafiə Sosial Nazirliyinə, Nazirliyin deməli, hansısın ki, nəzdində yerləşən deməli, filiallara da yaxınlaşmaq olar. Məsələn, deyək ki, hər hansı bir deyək, Nərimanov rayonunda yerləşən Əmək və Əhalinin Sosial Müdafiə Agentliyinin hər hansı bir filiallara yaxınlaşaraq müraciət edə bilər. Təbii ki, burada bunlar necə tənzimlənir? Həmin şəxs hansı hallarda Qocalar evinə qoyula bilər? Deməli, birinci hallardan biri budur ki, onun kimsəsiz olmalıdır və heç kimi olmamalıdır. Həmin şəxsin ümumiyyətlə yaşayış yeri olmamalıdır. Həmin şəxs 70 yaşdan yuxarı olmalıdır. Yəni, və s. bir çox hallar var ki, Qocalar evinin ümumiyyətlə yerləşdirilməsinə əsas versin.